Salam, hər vaxtınız xeyir olsun, hörmətli futbol sevərlər. Dünya futbolu verişinin növbəti buraxışını izləyirsiniz. Stüdyada mən Fərux Həsənli və həmkarım Vasif İbrahimovda. Vasif, xoş gəlmişsən. Xoş gəldik, Fərux. İlk olaraq, gəlin, ötün həftə ərzində baş vermiş ən maraqlı futbol hadisələrini izləyək. Daha sonra yenidən stüdyada olacaq. Yol saldığımız həftə maraqlı futbol hadisələri ilə yadda qalıb. Qısa anonsu təqdim edirik. Ötən həftə 2 aylıq qış fasiləsindən sonra Azərbaycan çempionatının görüşlərinə start verildi. Dünya turnesi çərçivəsində Dünya Çempionatının kubokunun əsli FIFA Coca-Cola və AFFA tərəfindən Azərbaycana gətirilib. Kubok Azərbaycan Respublikasının prezidentinə təqdim olunub. İspaniya Kral Kubokunun finalında Barcelona və Sevilla klubları qarşılaşacaq. Görüş 21 aprel tarixində keçiriləcək. Juventus klubunun əfsanəvi qapıçısı Gianluigi Buffon Fiorentina ilə görüşdə 500-cü liqa oyununa çıxıb. Beşiktaş klubunun prezidenti Fikret Orman növbəti Beşiktaş mağazasının Bakıda açılacağını bildirib. Ötən həftə ərzində baş vermiş ən maraqlı futbol hadisələrini izlədiniz. İndisə gəlin Vasif ilə bir yerdə həmin oyunlar haqqında bir balaca qısa məlumat verək. Ötən həftə 2 aylıq qış fasiləsindən sonra Azərbaycan Premier Liqasında növbəti turun oyunları keçirildi. Sönük bir tur oldu əslində. 4 oyuna 5 gol vuruldu. Oyunları xatırlatmaq istərdim. Səbail Keşlə 1-1, Neftçi Kəpəz 1-0, Qarabağ Qəbələ 0-0 və Zirə Sumqayıt 1-1. Vasif, bu oyunlarla bağlı gəl danışaq, əvvəlcə elə başlayıq Neftçidən. Neftçi turu qələbə ilə başa çatdıran yeganə komanda oldu. Kəpəzli oyunda qələbə qazandı. Səncə bu Neftçinin sonrakı oyunlarına yüksək mənada, yaxşı mənada təsir göstərəcəkmi? Ölkəndə cavanı qeydək ki, Neftçi və Kəpəz demək olar yenilənmiş komandalardır. Və hər iki komanda mövsümdə çox uğursuz başlamışdı. 7-8-ci yerlər bölüşdürürlər. Lakin Neftçidə Tərlər Malın gəlişindən sonra komanda bir qədər yüksəliş dövrü yaşandı və hal-hazırda komanda 5-ci yerdədir və 4-cü yerə uğrundan mübarizə aparır və kubokda yan finaldadır. Kəpəz isə Yunus Hüseynov gəlişindən sonra heyətə bir neçə əzindən futbolçu və yerli futbolçu cəlb olundu və bir neçə futbolçu əvəzində göndərildi. Bu Neftçidə isə 10-11 futbolçu göndərilir və əvəzində 5 oyuncu alındı, 3 legioner və 2 yerli oyuncu. Və bu oyunda göstərildi ki, Neftçidə alınan oyuncular normaldır hələ ki, ilk oyuna olmasına baxmayaraq, qarşı yerdən çox yaxşı təsirini göstərdi. Komersə hücumda məncə çox yaxşı deməsək də ilk oyuna görə normal təsir başladı. Nəzərə alaq ki, qolda onun böyük əməyi oldu. Kəpəz haqqında isə bu oyunda çox yaxşı müdafiə olunurdu və qolu 86-cı dəqiqədə buraxdı. Bəli, sönüşü oyun keçdi, çox maraqlı oyun keçmədi əslində. Çünki hücumlar çox deyil, düzdür, uzaqdan zərbələr var idi, amma real qol epizodları yox idi. Neftçiyə isə bu qələbə məncə növbəli turlara kömək olacaq. Çünki həmin oyun Sumqayıt oynayır səfərdir və həmin oyunda qələbə qazansa, Neftçi artıq 4-cü yerə çıxacaq və Avroliqa uğrunda mübarizəyə tam olaraq qoşulacaq. Nəzərə alsaq ki, Sumqayıt və Neftçi qonşu pillələrdə yer alırlar. Bəli, aralarında xal fərqi 2 ya 3 olmalı səhv etməmizə. Bu oyunda qələbə qazansa artıq Avropaya, yəni belə Vesqa uğrunda tam olaraq mübarizə apara biləcək. Yox, əgər bu oyunda məğlub olsa, o zaman demək olar kənarda qalacaq, ümidini yalnız kuboka bağlayacaq. Başqa yol olmayacaq. Kəpəz isə məncə oyunçular, yeni aldığı oyunçulardan sonra daha da irənlənməlidir. Çünki keçmiş oynamış oyunçular da komandaya gəlib. Zaman göstərək, görürünüz olacaq. Bəli, zaman göstərəcək, gəl davam etdirək vaxt itirmədən. Qarabağ Qəbələ oyunu. Qarabağ və Qəbələ 2 dövrədə əvvəlcə Qarabağ, daha sonra Qəbələ qələbə qazanmışdı. Bu tur isə 0-0 hesabla bərabərlə razı oldu. Ümumiyyətlə, oyuna baxanda, yəni belə deyək də, sanki sabaha qədər də oynasalar hesab açılmayacaqdı. Bax, o cür bir oyun oynadılar hər iki komanda və 0-0-ə razılaşdılar. Məncə bununla bir səbəbindən biri, məsələn, Qarabağda olan belə Indilovun gedişidir, çünki dişsizlikdir komanda. Düzdür, Mahir Mədəlov nə qədər belə yaxşı oyuncu olsa da həmin Indilovun yerini vermir. Çünki Indilovu həm yaş, həm də təcrübəsinə görə daha yaxşı idi. Qəbələ isə bu oyunda daha sonra da müdafiə oynadı. İcma çox atılmırdı, ancaq ayış tutumlarda özünü sınayırdı. Məncə hesab ədalətli idi bu oyuna görə. Baxmayaraq ki, Qarabağ bir balaca üstün idi rəqibindən. Digər oyunlarda isə hərəyə bir gol vuruldu. Səbail səfərdə Keşlə ilə 1-1 hesablı bərabərliyə qaldı. Və digər oyunda isə Zirə gözlənilmədən Sumqayıt. Əslində Sumqayıtdan gözlənilən idi. Yəni komanda son oyunlar çox artırıbdı və Neftçini qəbul edəcək bayaq qeyd etdiyin kimi 1-1 hesablı nəticəyə razılaşdı. Və turnir cədvəlinə baxsaq, Qarabağ 1-ci pillədədir. 39 xal. Oyun azlığı ilə özdə. Oyun bir oyun azlığı ilə öndədir və Qəbələ onu izləyir. Belə gəl, biz davam edək. Dünya turnesi çərçivəsində Dünya Çempionatının kuboku ötən həftə Azərbaycana gətirildi. Hətta ölkə prezidenti Canan Prezident İlham Əliyev də kubokla bir yerdə şəkil çəkdirdi. Fransalı futbolçu Karambo gətirmişdi kuboku və o da maraqlı müsahibə verib, millimizin son illər inkişaf etdiyini söyləyibdir. İndi bunun nə dərəcədə səmbol olmadığını demək bir qədər çətindir.
Amma klub səviyyəsində inkişaf var. Bəli, klub səviyyəsində müsahibəsində qulaq asdım Qarabağ komandasına xüsusi qeyd etdi. Əlbəttə Qarabağ bu Çempionlar Liqasını oynamaqla dünyaya, Avropaya çoxda səs salmağa bacardı. İspaniya kuboku haqqında danışmaq istəyirdim. Barcelona düzdür, ötən gün belə deyək də Getafe ilə üzərində oyunda bacarmadı. 0-0 hesablı ITC-yə razılaşdı. Son 2 oyunda komanda İspanyol və Getafe ilə oyunlarda bərabərliyə razılaşır. Sanki belə deyək də irəlidə dilərdiyinə bir qədər arxayanlıq hissi var komandada. Ancaq Valencia ilə oyunda qələbə mütləq olmasa belə qələbə qazandılar və Coutinho da dubl, yəni belə deyək də ilk qolunu vurdu komandada. Tarixə keçmiş oldu bu qol ilə. Və digər görüşdə isə Sevilla Leganesi məğlub etdi. İlk oyunda bərabərliyə razılaşmışdı. İki hesabı ilə cavab görüşdən Sanchez Pizjuan da məğlub etdi rəqibini 2-0 və növbəti mərhələyə çıxdı. Juventus klubunun futbolçusu da, daha doğrusu canlı əfsanəsi mən deyərim ona, canlı Luigi Buffon 500-cü Fiorentina görüşünü keçirdi. Bir qədər qalmaqallı yadda qaldı oyun, ancaq bu oyunla bağlı 500-cü oyuna çıxdı və qapısından top buraxmadı. Bir penalt episodu var əslində o episodda. Səncə qol teyə, ümumiyyətlə belə deyək, hakimin episoda təkrar baxıb qiymət verməsi oyunlara nə dərəcədə təsir göstərir? Düz, oyunun tempini müəyyən qədər aşağı salır, amma haqlı ədalət baxımından, haqlı nəticə baxımından məncə bu texnologiya bütün çempionatlara tətbiq olunmalıdır. Düz, bu oyunda müəyyən bir mübahisələr qərarı oldu. Çünki deyəsən səhv qərar verdi, səhv etmirəm. Hakim üçün düz qərar vermişdi. Amma texnologiya baxdığından sonra səhv qərar verdi. Amma ümumi götürəndə texnologiya futbola xeyri var nəticə baxımından. Amma yadında çıxam, el oyunlar olub ki, qol vurulub, sevinilib, amma daha sonra məlum olub ki, bu qol deyil. Buna görə bir qədər oyunun tempi aşağı düşür. Amma nəticə baxımından burada ki, çox böyük xeyri var. Son olaraq mən Beşiktaş klubu haqqında danışmaq istərdim. Beşiktaş klubunun prezidenti Fikrət Orman Bakılı, yəni Azərbaycanlı daha doğrusu Beşiktaş ədəkçilərinə müjdə verib ki, növbəti mağazamız məhz yəni Kartal yuvası Bakıda açılacaq. Beşiktaşlı ədəkçiləri də buradan təbrik edirik. Ümumiyyətlə, Fikrət Orman gəldikdən sonra komandada çox böyük ədəkçilər baş verdi və bunların hamısı məhz bu mütəxəssisin adı ilə bağlıdır. Hörmətli futbol sevərlər, biz davam edəcəyik. Az sonra Çempionlar Liqası haqqında danışacağıq. Əziz futbol sevərlər, Çempionlar Liqası ilə davam edirik. Nəhayət ki, 2 aylıq fasilədən sonra, təqribi 2 aylıq fasilədən sonra Çempionlar Liqasında 8-ci final mərhələsinin görüşləri keçiriləcək. Ayın 13-ü və 14-ü fevral tarixində bu həftə ərzində 4 maraqlı oyun bizi gözləyir. Əvvəlcə gələn ayın 13-ü. Keçiləcək oyunlarla bağlı danışaq. Ayın 13-ü Juventus Tottenhamı qəbul edəcək. Digər görüşdə isə Basel Manchester City qarşılaşması keçiləcək. Basel, ümumiyyətlə, mən istərdim elə ən yaxşı, ən asanından başlayaq. Basel Manchester City oyunu haqqında danışaq. Manchester City-nin son illərdəki, yəni son mövsüm, bu mövsümdəki vəziyyətlər qəsəb bəllidir. Belə deyək də, hazırda 16 xal fərq Manchester United-lə irəlidədir və aprel ayının əvvəllərində çempionluğunu elan edə bilər. Komandada Sergio Aguero, Kevin De Bruyne kimi güclü futbolçular var. Onların qarşısını almaq çətin olacaq və nəzərə alsaq ki, İsveçrə çempionatında Basel nə qədər yaxşı getsə də, iki çempionatında, yəni belə deyək də, bir yerə qoysaq, yer ilə göy qədər fərq var bu komandalar arasında. Mən əlbəttə çoxları kimi Basel-ə bu oyunda şans vermirəm, ancaq mənim fikrimcə layiqli mübarizə aparacaqlar. Nəzərə alsaq ki, Basel Manchester United qarşılaşması keçirildi və bu oyunda Basel qələbə qazanmışdı hətta öz evində Manchester United üzərində. Ancaq belə deyək də, kağız üzərində göründüyü kimi məncə meydanda da Manchester City rəqibini məğlub edəcək. Bilmirəm, bəlkə də İsveçrədə Basel nəsə etməyə çalışacaq, amma İngiltərədə yəqin ki, City rahat qələbə qazanacaq. Sənin bu oyunla bağlı qərar. Amma məncə City belə möcüzə imkan verməyə də çalışacaq ki, ilk oyunda məsələni həll etsin. Çünki həftə sonu Leicester-lə çox rahat oyun oynadı və qarşıdan isə çox çətin oyunlar gəlir. Məncə bu oyunu çalışacaq ki, oyunu tabiə həll etsin ki, İngiltərə artıq bir məsələ qalmasın və növbəti oyunlara hazırlaşa bilsin. Yəqin City ilk oyunda rahat qələbə qazanacaq, Basel isə müəyyən qədər müqavimət göstərəcək. Çünki İsveçrə komandalar öz meydanlarına çünki yaxşı oyunu seçiliblər. Mən də ona görə bayaq qeyd etdim ki, yəni amma yəqin City amma məncə mövzəyə icazə verməz. Rotasiya gedə bilərmi səncə Pep Guardiola bu oyunda? Məncə ikinci oyunda daha çox gedə bilər. Bəlkə ola bilər bu oyunda müəyyən hesab alındıqdan sonra o zaman bəli əsas oyunçular məsələn Aguero-da, Kevin De Bruyne-də bunlar arası deyə bilər. Amma ilk dəqiqələrdən məncə əsas heyət meydanda olacaq. Gəl davam edin onda. Vaxt itirmədən Tottenham səfərdə Juventusun qonağı olacaq və mən belə deyək də bu oyunla bağlı bir qədər təəssüratlarımı bildirmək istəyirəm. Hər iki komandanın vəziyyəti çox yaxşıdır, xüsusilə Juventus son oyunlar. Demə olar ki, top buraxmadan qələbə qazanır, qapıda Buffon kimi bir qapısı da var, ona güvənir, illərinin təcrübəsidir. Juventus özü də son final oynayan komandadır, son Çempionlar Liqasının finalını oynayan komandadır. Tottenham də çox güclüdür.
Pochettino kimi baş məşqçisi var. Son 3 oyunda 7 xal toplaya bilib. Manchester United, Tottenham, daha doğrusu Liverpool və Arsenalla görüşlərdə 2 qələbə, 1 bərabərlik yadda qaldı. Düzdür, belə deyək ki, Liverpool oyunda bir qədər müəmmalı bir xal qazandılar. Ancaq bu artıq nəticəyə təsir göstərmir. Hesab 2-2 oldu. Məncə bu oyunla bağlı mən öz fikrimi söyləsəm 50-50-yə. Məncə hər komandanın keçmə şansı var. Hansı komanda xarakter göstərə bilsə, hansı komanda öz oyununu, öz formasında olsa, məncə o komanda ümumiyyətlə keçəcək. Məncə məsələn belə Juventusun yerinə məsələn başqa bir təcrübəsi az olan komanda olsaydı, Tottenham məncə favorit olardı. Amma Tottenham ilk dəfə tarixində 8 dəfə finala çıxır. Juventus da son 3 ildə sadəcə 2 dəfə final oynayıb. Düzdür, hər ikisində məğlub olsa da əsas olduğu o mərhələni keçir. Juventus yəni təcrübəsi hesabına keçə bilər. Təcrübəsi hesabına keçə bilər və heyətə hesabına keçə bilər. Çünki Tottenhamın hücumu nə qədər güclü olsa da, ondan da güclü bəlkə Juventusun müdafiəsi və qapısıdır. Hücumda da çox yaxşı hücumdan çıxır və Uruguayın dubala kimi oyuncular hücumda bir ön sözün deyil. Məncə ilk oyunda komandalar bir qədər ehtiyatlı davranacaq. Çünki həm Juventus öz evində çox top buraxsın. Belə oyunu minimal hesabı və az toplara qazansın. Tottenhamda həmçinin çalışacaq ki, ilk oyunda belə top buraxmasın. Mən də ilk oyunda daha çox məşqçilər bir-birinin oyununu oxumağa çalışacaq. Kəşfiyyat xarakterli oyunlar. İkinci oyunda artıq məsələ həyatını yazacaq. Məsələ həyatını olmalıdır. Ümumiyyətlə, yəni, İtalyanlar müdafiə futbolu oynayırlar, İngilizlər isə hücum futbolu mütləq oynayacaqlar. İlk oyunda olmasalar da, belə deyək də, Wembley-də İngilizlər mütləq hücum futbolu oynayıb qol vurmaq üçün irəlatılacaqlar. Bu deyildir. Digər, ayın 14-ü fevralda keçən oyunlarla bağlı danışaq. Porto-Liverpool. Liverpoolun gücü hamıya məlumdur. Hücumunda Salah, Firmino kimi futbolçular var. Düzdür, Coutinho-nun gedişindən sonra bu olara məncə çox təsir göstərmədi. Son oyunlar bunu göstərir. Digər Porto isə Casillas kimi qapıçıya malikdir. Bukmanın qapısındadır, illərin təcrübəsi də Çempionlar Liqasında birinci dəfə başı üzərinə qaldırmış bir qapıçıdır. Mən bu oyunla bağlı təəssüratlarımı alsam, məncə Liverpool ilk oyunda belə deyək də yaxşı nəticə göstərib öz evində qələbə qazanmaq, Anfield-də rahat qələbə qazanacaq. Mən belə fikirləşirəm. Məncə fikirləşirəm. Nəzərə alaraq ki, Porto belə deyək ki, Çempionlar Liqasının qazanmış komandadır və İkinci və alt yapısı düşürə demiş, alt yapısı çox güclü olan komandadır. Daha sonra oyuncu yetişdirib satmağa məşğuldur. Hazır heyət isə normaldır və Portuqal çempionu çox uğurlu çıxış edir. Amma Avropa səviyyəsində heyəti məncə yoxdur. Liverpool da məğlub olduğu oyunları demək olar, öz səhv hücumatında məğlub olur. Həmişə hücumda çox yaxşı oynayır, pressing edir, qolunu vurur, amma müdafiə və qapıçının səhvindən çox çobud qollar buraxır. Bəli, müdafiə çox zəif. Bəli, məncə bu oyunda Liverpool belə deyək, müdafiəsini qoruya bilsə, ilk oyunda məncə qələbə qazanacaq və ikinci oyunda çox da özünə güc verməyəcək. Liverpool komandası ümumiyyətlə 2 qapıçısı var. Mignolet və Karius. Və hər ikisi də çox zəif. Çox zəifdir. Qapıçılardan qabaq müdafiəçilərdə də çox zəif oyun var. Lovren də bu həftə mən bir haşiyə çıxması istədim. Liverpool niyyətində 100-cü Premier Liqa oyununa çıxdı. Bu da onun üçün əlamətdir. Düzdür, yeni müdafiə çaldı Van Dijk. Amma məncə həmin o hər iki pulun qarşılığını məncə tam ödəyə bilmir. Bilmirsən necə fikirləşirsən, məncə tam alınmır. Çünki mən nəzərə alıram ki, tək müdafiəsi almaqla müdafiə qorumaq olmur. Bəli, bəli. Komandanın komanda kollektiv vəziyyətdir. Ümumiyyətlə, Jim Carragher bir maraqlı müsahibə vermişdi ki, Van Dijk çox iridir, biraz arıqlasa yaxşı olar. Klopp salonun cavabını demişdi ki, elə müdafiəsinin iri olmasa daha yaxşıdır ki, rəqiblərini tüm saxlaya bilsin. Belə maraq açma vermişdi və son önə keçmək istəyirəm. Real Madrid komandası ilk oyunda PSG ilə qarşılaşacaq. Qısa mən özüm bu oyunla bağlı bir təəssüratımı qeyd edim. Real Madrid son oyunlar o qədər də, belə deyək də, qeyri-sabit çıxış edir. Yəni, səfərdə xal etirir, öz evində isə 5-6-7 top vuraraq rəqiblərindən qələbə qazanır. Ancaq Real Madrid La Liga ilə Çempion Liqasını belə deyək də eyniləşdirmək istəmirəm, çünki Real Madrid Çempion Liqasını ən çox qazanan komandadır və vəziyyəti də bu ildə, məsələn, La Liqada oynadığı oyunlara baxanda, bir də Çempionlar Liqasında oynadığı oyunlara baxanda fərqli iki komanda görürük. PSG isə əlbəttə çox yaxşı transferlər etdi, Mbappé heyətinə qatdı, Neymar heyətinə qatdı, güclü hücum xətti var və çalışacaq ki, belə deyək də, elə ilk oyundaca Real Madrid ilə oyunda düşdülər. Bəxtləri onun yanında gətirmədi ancaq. Bu oyunda məğlub olsalar, bu onlar üçün yaxşı, xoşa gəlməz bir hal olmayacaq. Çünki komanda məqsədi var, komanda məqsəd qoyub Çempion Liqasının kubokunu qazanmaq istəyirlər və Çempion Liqasının kubokunu qazanmaq məhz Real Madrid komandası ilə oyundan keçəcək. Bu da çox maraqlı bir haldır əlbəttə ki, biz və həqiqətən də iki maraqlı oyun gözləyir. Əvvəlcə Bernabeu-da, daha sonra isə Paris-də, Fransa-da bəli. Məncə bu oyunda belə deyək, PSG-nin futbolçuları ilk oyunu çıxarışlar özünü sübut eləsin. Çünki Neymar, Cavani, Mbappé kimi oyuncular var və nəzərə alaq ki, Neymar və Mbappé futbol tarixinin ən bahalı futbolçularıdır. Bəli.
Əgər bu oyunda PSG məğlub olsa, demək olar ki, PSG üçün məncə mövsümü uğursuz saymaq olar. Çünki Fransada Neymarsızdan Mbappé-sizdən məncə çempion olmaq olar rahat şəkildə. Çünki həyat ona imkan verir. Və bu oyunda da məğlubiyyət, yəni komandanın tümündən kənarlaşması. Fiyaskodur mənim. Mən də Neymar, o zaman Neymar bir qədər köcələ qalacaq dünya çempionatına qədər. Çünki, məsələn, Real məğlub olsa, Ronaldo köcələ qalmayacaq. Çünki İspaniyada ən azı 2-ci, 3-cü yer olunda mübarizədə Ronaldo ön plana çıxa bilər. Amma Neymar Fransada, belə deyim də, sanki 2-ci dərəcə futbol çempionatı çıxır Fransa. Neymarsız belə PSG istənilən qədər bu heyətlə çempionatda qədər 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 qədər. Məsələn, PSG bu oyunda məğlub olsa, yəqin ki, Emery'nin də artıq işinə son veriləcək. Çünki artıq 2-3 ildir komandadır, ancaq Fransa çempionatı və ya Fransa kubokla kifayətlənir. Keçən əldə 8-də 1 finalda Barcelona məğlub oldu, ilk oyunda 4-0 hesabı qələbə qalanmağına baxmayaraq. Bəxtən bu ildə yenə İspaniya komandası Real Madrid düşdü. Çox maraqlıdır ki, tarix də yenidir. 14 fevralda qarşılaşmışdılar Barcelona ilə 4-0 hesabı qələbə. Hətta həmin gün mədəli bir fikirlər də var idi. Bəli, 14 və 8 martda qarşılaşmış olmuşdu. Real Madrid isə bu oyunda məncə məğlub olsa artıq sezonu bitmiş sayılmaq olar. Çünki çempion olmayacaq, demək olar tam olaraq dəqiqdir. Kubok qazanmayacaq, kubokdan kənarda qalıb. Ronaldo da yəqin ki, özünü sübut eləməlidir. Çünki prestij baxımından son oyunlar sadəcə çıxış edəcək, La Liqada yalnız. Ronaldo isə nəzərə alaq ki, Çempionlar Liqasını bombardir edir və bu mövsüm Çempionlar Liqasını çox yaxşı çıxış edir La Liqadan fərqli olaraq. Məncə bu oyunda Ronaldo özünü sübut eləməyə çalışacaq. Hər halda çox maraqlı iki görüş biz gözləyir, həm İspaniyada, həm də Fransada. Çempion Liqası ilə bu qədər. Mən indi isə keçək qonaq rubrikasına. Qonaq rubrikasının qonağı bu dəfə Anatoliy Banishevskidir. Onun haqqında qısa video materiallar izləyək, daha sonra yenidən sizinlə alacaq. Anatoliy Banishevski 1946-cı il fevralın 23-də Bakıda kökü Polşaya gedib çıxan Ukrayna əhalisində anadan olub. Uşaq futboluna Bakının Lokomotiv klubunda başlayıb. İndiki Bakıxanov qəsəbəsində Lenin Komsomolu adına stadionda Lokomotiv və Spartakın oyunu keçirilirdi. Neftyanik, indiki neftçi klubunun baş məktisi Boris Arkadiyev və Ələkbər Məmmədov da oyuna baxır, ən perspektivli oyuncuları seçirdilər. Lokomotiv 4-3 hesabı ilə qalib gəlsə də, rəqibin qapısına vurulan topun üçünü də Banishevski vurmuşdu. Banishevskinin böyük futbola sıçrayışı həmin oyundan başladı. 16 yaşında Neftyanikə cəlb olunan Banishevski 1963-cü ildə komandanın əsas heyətində debut edib. O, peşəkar karyerası ərzində 1963-cü ildən 1978-ci ilədək yalnız Neftçi klubunda çıxış edib. Neftçinin 1966-cı ildə futbol üzrə Esteri çempionatının bürünc medalını qazanmasında onun böyük əməyi olub. Anatoliy Banishevski Esteri çempionatının güclülər dəstəsində 212 maçda 81 gol, 1-ci liqada isə 76-a qarşılaşmada 40 gol vurmağı bacarmışdı. Banishevski, Esteri yığmasının məhdisi korpusunda da diqqətdən kənarda qalmayıb. Parlaq oyun nümayiş etdən hücumçu 19 yaşında Nikolay Morozov tərəfindən Esteri yığma komandasına cəlb edilib. 1965-ci ildə Moskvada keçirilən Esteri-Braziliya oyununda Banishevski oyunun qurtarmasına 15 dəqiqə qalmış Valentin Ivanovu əvəz elədi. Bu, onun ilk debutu oldu. Tezliklə Banishevski məşqçilərin ümidlərini doğuldu və yığmada keçirdiyi 3-cü oyunda hat-trick imza atıb. Banishevski 1966-cı ildə İngiltərədə keçirilmiş FIFA Dünya Kubokuna da iştirak edib. 1978-72-ci illərdə olunmuş Avropa Çempionatında qatılan Banishevski son yarışda gümüş mükafata layiq görülüb. Esteri yığmasının heyətində 50-10 keçirmiş hücumçu 19 dəfə fərqlənib. Kariyerasını başa vurduqdan sonra bir müddət işsiz qalan Banishevski 1981-ci ildə məktəb fəaliyyətinə başlayıb. Onun ilk klubu Neftçi olub. Keçmiş komandasına 2 mövsüm rəhbərlik etmiş Banishevski 1983-cü ildə Neftçidən ayrılmaq qərarına gəlib. O, 1984-88-ci ildə Burkina Faso-da məktəb vəzifəsində çalışıb. 1979-cu ildən başlayan şəkərli diabet ona çox əziyyət verirdi. 1988-ci ildə xəstəlik ona artıq kəskinləşdi. Ona spirtli, soyuq içkilər, yağlı və qızardılmış yeməklər olmazdı. Lakin o evdən kənarda bunları nəzarət etmirdi. Anatoliy Banishevski 1997-ci il dekabrın 10-da Bakıda vəfat edib. 2 fevral 2007-ci ildə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Anatoliy Banishevskinin yaşadığı ünvanın qarşısında xatirə lövhəsi vurulub. Belə, Anatoliy Banishevski haqqında video süreti izlədi. Həqiqətən də dövrünün ən yaxşı futbolçularından biri olmuşdu. Vasif, sən də gördün, yəqin ki, SSR komandasının da ən yaxşı futbolçularından, həm də Neftçi, Neftyanik adlanırdı. Bəli, Neftçi komandasının ən yaxşılarından biri olmuşdu. Biz davam edirik. Əvvəlcə mən təşkilat dəstəyi görə Laliqa Game Center mərkəzinə təşəkkürümü bildirirəm. Əgər siz də öz dostlarınızla maraqlı və əyləncəli vaxt keçirmək istəyirsinizsə, onda vurub gələ bilərsiniz bu ünvana. We'll be right back.
Əyləncəli və səmərəli vaxt keçirmək istəyirsiniz? O zaman düşünməyin. La Liga Game Center sizin yolunuzu gözləyir. Yüksək səviyyədə xidmət və şərait. Müxtəlif maraqlı oyunlar yalnız bir ünvanda. La Liga Game Center. Ünvan Zahid Xəlilov 43C. Elmlər Akademiyası, Metro Stansiyası, Bakı Dövlət Universitetinin çıxışı. Mega City ilə üz-üzə. Telefon 055-710-32-32. Davam edirik karikatura və fotolar rubrikası ilə. Gəl başlayaq Vasif. İlk fotoda Dani Alvişdi qapıcı formasını geyinibdir. Şokla oyunda son dəqiqələrdə qapıcı Kevin Trapp qırmızı kart aldı. Ona görə də komandanı pis vəziyyətdə qoymasın. Dani Alviş özü qapıcı formasını geyindi və bir qapıcı qalmamışdı. Onu da oldu. O da oldu. İtaliyada bir məşhur pankart var. Maldini Avropadakı ən yaxşı müdafiəçi kimi təqdim olunub və belə bir söz yazılıb bura ki, Avropadakı qapıçıların əgər Maldini hansısa komandada oynayırsa, Avropadakı həmin komandanın qapıçısı özünü çox rahat hiss edə bilər. Bəli. Ən yaxşı oldu yəni. Dövrün ən yaxşılardan biri idi. Daha bir karikaturadır və Zezé Cartons-dan gəlir. Chelsea komandasının vəziyyəti, hazırki vəziyyəti işarə olunur. Premier Lig-dəki vəziyyəti onsuz da yaxşı deyil. Çempion Liqasındakı vəziyyəti də getdikcə yavaş-yavaş Barcelona oyuna bağlıdır. Yəni, əgər həqiqətən də biz bu oyuna bağlıdır danışa bilərik, ancaq gələnətə danışacaq. Çünki oyun gələnətə kəsiləcək, bu oyunla bağlı gələnətə danışacaq. Coutinho ilk qolunu fevralın 8-i 2018-ci ildə vurdu və bu foto Omanomanın tərəfindən bu cür göstərilibdir. Coutinho'nun ilk qolu və çox maraqlı da qol alındı həqiqətən. Yəni, cinahdan ötürməni, Suarez ötürməsini qola çevirdi. Suarez ilə Liverpool'da olarkən də ilk qolun ötürməsini məhz... Fevral ayında vurulmuşdu ilk qol həmin vaxtda. Həmin vaxtda da fevral ayında vurulmuşdu və Luis Suarez'in ötürməsi qeyd etmək lazımdır. Bir-birini son yaxşı başa düşürlər həqiqətən də. Ötün həftə həm Cristiano Ronaldo, həm də Neymarın adı oldu. Birinin 25, digərinin 33 yaşı tam oldu və hər ikisi də fevral ayının 5-inə təsadüf edirdi. Dünyanın ən yaxşı futbolçusu. Biri dünyanın ən yaxşısı hesab etmək olar, artıq karyerasının sonuna yaxınlaşıb. Digəri isə ən yaxşı adı uğrunda mübarizə aparır. Hətta Barcelona'dan Messi'nin çögəsində onun olsun getmişdi. Digər turda, digər karikatura isə Zezé Cartons-dan gəlibdir. Pochettino özür istəyirəm. Artıq 7 xal qazanıbdır 3 oyundan. Vacib oyunlardan 3 xal qazanıb və Çempionlar Liqasında Juventus-la oyuna gedir. Allegri isə oradan bir qədər qorxaq baxışlarla onu süzür. Bu karikaturası bir qədər belə deyək də mənası dərin bir karikaturadır. Florentino Pérez Xalifidən Neymar istəyir və pul ona vəd edir. O isə Neymarın Çempionlar Liqasında bərabər olduğunu bildirir. Ancaq Pérez bir düşüncəli Neymarla Zidane anlaşa bilərmi? Yəni, bir-birinə bərabər ola bilərmi? Çünki Neymar bir qədər deyilən yox, komandalar Afan pozur. Zidane isə tam əksinə, komandalar Nizam İnsanı sevir. Bunu da qeyd etmək lazımdır. Chelsea-nin vəziyyəti haqqında daha bir karikatura da yenə Zezé Cartons göstəribdir. Bournemouth-a 3-0, Watford-a 4-1 hesablı məğlubiyyətlər və buna görə də onun qarşısında Manchester City, Manchester United və Barcelona kimi akulalar dayanır. Yəqin ki, Barcelona məğlubiyyəti olsa, artıq Conte komandadan göndəriləcək. Mütləq bir olacaq. İngiltərə komandasının məşq formasıdır. Marcus Rashford-un əynindəki. Bu da maraqlı, ötün həftən maraqlı şəkillərdən biridir. Tottenham, Liverpool-Tottenham oyununla bağlı maraqlı karikatura var. Əvvəlcə, belə deyək də, 3 xala yaxın olsa da Liverpool komandası 2 dəfə əvvəlcə hakim, daha sonra isə Kane son dəqiqələrdə bu 3 xalı... Əslində, burada da hakim rolu oldu. Çünki yan xətər kimi penaltı həll etdi. Yavaş-yavaş, indi sakinlər də səhvlərə başladılar. Türkiyə və İspanya kimi. Amma hələ ki, İspanya çata bilməzlər yəqin ki. Bəli, İspanya kimiləri həqiqətən də çox kobud səhvlərlə yadda qalırlar. Chelsea-nin vəziyyəti Omar Mumani təsvir edibdir. Eden Hazard-dır, Olivier Giroud-dur. Və David Luiz-dir, bəli, qeyddiyim kimi David Luiz-dir. Vəziyyət o qədər də ürəyət sanıyla bu komanda. Manchester City-nin həftə mövsümün əvvəlində pul verib aldığı, özü də çox böyük məbləğdə aldığı Benjamin Mendy-dir. Zədələndiyi üçün... Onda Twitter-də paylaşım edir. Twitter-də, sözə şəbəkələrdə daha çox olur və belə deyək də, Fotitunus da bunu çox maraqlı bir şəkildə göstərib. Neymardır, qar yağı Fransaya, hər şey onun üçün yaxşıdır, vəziyyəti də yaxşıdır şəkildən göründüyü kimi. Valencia ilə oyunda maraqlı bir hadisə baş verdi, əlbəttə, yəqin ki, qeyd etmək də lazımdır. Kokelin
oyunun ortasında, bir insanın sonlarında daha doğrusu Messi'nin formasını çıxartdı, əynindən çıxartdı. Bu həqiqətən bəli, təbəssümə gətirib çıxartdı. Karikaturada sizə göstərilir ki, Messi'nin formasını çıxardı, Coutinho'ya verirlər. Coutinho bu formanı geyinəcək. Əlbəttə meydançada olanda onlar bir qədər bir-birini ayırmaq olmur. Birinin saqqalı var, birinin saqqalı yoxdur. Belə ayırma olur. Amma oyun stilləri nə qədər az da olsa bənzər bir-birinə. Bəli, bənzəyirlər. Messi bu sezon oynamışdı, indi də forması oynadı. Bəli, bəli, bəli. Hər şey var bu komanda futbolçuda. Digər foto isə çox maraqlı bir fotodur. Əvvəlcə PlayStation, daha sonra qız. Çox maraqlı dəqiqətən də bu. Hətta görürsən qabaqda bir çox futbol sevərlərinə aiddir bu karikatura. Bəli, kəməri də bağlayıbdır. Coutinho və Lionel Messi ilk qoldan sonra, Coutinho'nun vurduğu qoldan sonra həqiqətən də Barcelona'nın gələcək futbolçuları, gələcək ən yaxşıları. Ronaldo Real Sociedad ilə oyunda 3 qol vurdu Çempion Liqası öncəsi. Zidane isə yəqin ki, bu şəkildə onu Çempion Liqasına motivasiya etməyə çalışır. Neymar isə qorxur. Neymar da son oyunda komandasına qələbə etən qol yürüdü. 68-ci dəqiqədə yəni qol vurdu və komandası qələbə qazandı. Lionel Messi-dir, öz oğulları ilə artıq Messi'nin bir oğlu olacaq, özü elan edir və onun adında Ciro qoyacaq. Hə, onda Ronaldo ilə bağlı olurlar. Ciro Immobile. Nelson Semedo, çox maraqlı bir paylaşımı var idi onun Instagram hekayəsində. iPhone Plus və iPhone. Jeremy'nin iPhone Plus, özü isə iPhone-dur. Hər halda bu oyundan qabaq, yəni dünənləri Getafe oyunda heç də pis təsiri bağışlamadı Jeremy'nə. Hətta qola da yaxın oldu. Qola da yaxın oldu, sadəcə olaraq bəxti gətirmədi. Ötün həftə qeyd etdiyimiz kimi, bayaq qeyd etdi, Gianluigi Buffon 500-cü liqa oyununa çıxdı və bu da onun üçün rekord bir göstəricidir. Manchester United Fulham 2 il əvvəl baş tutmuş bir oyundur. Belə deyək də, Alex Ferguson'un maraqlı bir müsahibəsi var idi. O qeyd etmişdi ki, belə deyək, statistika mini yufka kimi bir şeydir. Əsas olan şeyi göstərir, çox şey göstərəcək. Və bu oyunda da həqiqətən də sübut olunub ki, qapıya doğru 6 zərbədən 2-si qol olubdur. Manchester United'in 31 zərbəsi isə yalnız ikisi qol. Onda da 2-si bəli qol olubdur. Bu karikaturanın maraqlı açıqlaması var. Federico Bernardeschi komandadan gedəndə o çox yaxşı qarşılandı gedişi, ancaq Juventus-la Fiorentina ilə görüşündə Bernardeschi-nin vurduğu qol heç də xoş gəlməyib Fiorentina-lı seçicilərə. Amma normalda ona görə belə bir karikatura düzəldibdir. Belə, bu qədər, karikaturadan bu qədər. Hörmətli futbol sevərlər, az sonra biz açıqlamalar rubrikasına keçəcəyik. Əsas futbol sevərlər, verilişimiz davam edir, açıqlamalar rubrikası ilə davam edir, açıqlamalarla, gəlin, başlayan açıqlamalara. İlk açıqlama Richard Salomon-dan gəlibdir, Watford'un futbolçusu, hücum xəttinə kömək edən futbolçudur. PlayStation oynayan zaman deyir, mən William'ı və David Luiz'ı məğlub edirdim, ancaq bu real həyatda bizə mənə nəsib olmamışdı və mən bunu real həyatda 4-1 hesablı qələbə ilə reallaşdıra bildim, dedi. Həqiqətən də çox maraqlı bir açıqlamadır. Demək, onlar PlayStation-da bir-birlərinə qarşı oynayırmışlar və maraqlı nəsələr qeydə alınmış yəqin ki, oradan. Qalatasaray klubun prezidentindən maraqlı bir açıqlama var. O bildirib ki, əgər Qalatasaraylısansa, məğlubiyyət nədir bilməməlisən, yalnız və yalnız qələbə oynamalısın, hətta bərabərliklə bağlı da razılıq verməyib. Yəni, bonus verilməsi ilə bağlı bələ qərarın düzgün olmadığını açıqlayıbdır. Bu indi mən bilmərəm, yəni, yəqin ki, Qalatasaray futbolsan öz vizdanına qalatıb. Yəni ki, bu, belə deyək də, komanda olan tarixi ilə bağlıdır ki, yəni, bu komanda da qələbə qazanmalıdır. Aşağı klubda olan komanda deyil ki, heç sizə görə bonus verilsin komandaya. Tam eləyəm məncə fikrimcə. Şenol Günəşə müxbir bildirib ki, Bavariya komandası son oyunlarda çox toxunmağa başlayıbdır. Şenol Günəşə bu ümumiyyətlə sual onu əsəbləşdirib, o qayıdıb deyib ki, vursunlar artıq, qutarsınlar. Çünki artıq bu suallar məni bezdirməyə başlayıbdır. Meydançada hər şey məlum olacaq, kağız üzərində Bavariya favorit ola bilər. Ancaq hər şey meydanda həll olunur. Mən bu oyunla bağlı fikrimi, yəni düzdür, gələn həftə olacaq oyun, ancaq yəni, ilk olaraq fikrimi bildirmək istəyirəm ki, həqiqətən də komandada ruh yüksəkliyi var, Bavariya ilə oyun öncəsi. Şuna günəş də futbolçulara iddialı açıqlamalar verirlər. Nəzərə başlayıq, qarşılanan komanda belə bir komanda deyil, Beşiktaş Çempionlar Liqasının qalibi bəl, o da. Və təcrübəli komanda.
Hər halda Beşiktaşın qorxmaması və belə deyək, ideal salamları verməsi, onun öncəsi özünə öz güvəni olması bu yaxşı şeydir əslində. Bəli, yaxşıdır. Meydançaya da çıxıb yəqin ki, sona qədər mərzəmələr Türkiyənin bu mövsüm Çempionlar Liqasındakı yeganə təmsilçisidir. Uğurlar arzu olur Beşiktaş komandasına da. Marcelo Real Madrid komandasının cinab müdafiəçisi bildirib ki, Real Madridlə 5 illik müqaviləm var və mən çalışacağam ki, karyeramın sonuna qədər Real Madriddə forma geyinim və karyeramı burada bitirim. Ümumiyyətlə, Marcelo haqqında danışsaq, həqiqətən də cinahının ən yaxşılarından biridir. Bəli, hücumaya çox yaxşı qoşulur, müdafiəyə çox yaxşı çıxış edir. Bəli, ötən mövsüm ümumiyyətlə çox möhtəşəm idi. Bəli, çox. Bu mövsüm bir qədər zəif Amma çıxışdır. Amma artıq, dedim, həmin formayı yığmağa başlayır yavaş-yavaş. Bəli, yavaş-yavaş mövsüm sonlarına yaxın həmin formanı yığmağa başlayır. Modrisin də bir açıqlaması var. O bildirib ki, mövsümün sonlarına yaxın daha yaxşı oynamağa başlayacaq və hər şey yaxşı olacaq. Amma mövsümün sonu artıq La Liqa və Kubok əldən gedir. Yəqin ki, Çempion Liqasında. Yəqin ki, Çempion Liqasında. Yəqin ki, PSG-yə keçdikdən sonra ən azından yarı final kimi irəliləyəcək komanda. Sözə Mourinho ilə davam etmək istərdim. Pogba ilə heç bir problemim yoxdur deyibdi. O yarım müdafiəçidir və yarım müdafiədə də oynayacaqdır. Başqa mövqələrdə oynamasını gözləməsini bildiribdi. Pogba ötən oyunda, Newcastle oyunda məğlub olduqları oyunla bağlı danışmaq istərdim. Heç bir yaxşı təsir bağışlamadı. Ona görə də onun baş məsələsi dəyişdirdi. Son oyunlar Pogbanın vəziyyəti ilə bağlı. Yəni işte, Pogba məncə daha çox alınan məbləğə görə daha sonra tədqiq olunur. Bəli, çünki həmin vaxtda 105 milyon verilmə çox böyük məbləğ sayıldı və rekord bir məbləğ idi. Düzdür, Pogba öz məbləğində pis çıxış eləmir, amma o pulun da qarşılığını nə dərəcədə ödəyir. İndi onu belə deyək də, hər dəfə də göstərməsə də, milyonlarda göstərir amma. Məncə ən əsas bunu Çempionlar Liqasında göstərirlər, yəqin ki. Bəli, indi onu gözləyəcək Çempionlar Liqasında. Liqa artıqdan çıxıb. Bəli, Liqa artıqdan gedibdir Çempionlar Liqasında. Əsas, yəni, məncə Çempionlar Liqasında yönəsələr daha yaxşı olar, bundan yaxşısı ola bilməz. Dik Advokat, Hollandiyalı mütəxəssis, maraqlı bir açıqlama verib. O bildirib ki, belə futbolçularımdan birinə yanıma çağırıb, Suarez kimi oyna, o yaxşı boşluqlar asılır, dedim. O isə mənə belə deyək də qayıdıb deyib ki, mən Real Madrid keçiyəm və Benzema ilə yəqin ki, özünü müqayisə etmək istəyibdir. Çox maraqlı. Amma məncə Benzema ilə Suarez hal-hazırda müqayisəyə gəlməz. Müqayisəyə gəlməz, həqiqətən müqayisəyə gəlməz. Benzemanın son vəziyyəti. Yəni bu komanda, bu futbolçu hər oyunun birlikdə yer alsa da ondan başqa gözlərindən performansı göstərə bilmir. Bəli, Nacho belə mən Deportivo-da oyunda 2 top vurmuşdu, ancaq o vurmamışdı. O Fransa komandasında heyətində yoxdur hal-hazırda. O Fransa komandasında heyətində başqa söhbətlərə görə yoxdur əslində. Bəli, əslində o aydındır, ancaq yəni yəqin ki, yaxşı oyun göstərsə, özünü yaxşı təzim göstərsəydi heyətə daxil olunardı və mən sonda bir haşiyə də çıxmaq istəyirəm Milan komandası ilə bağlı. Milan komandası məhz Gennaro Gattuso-nun gəlişindən sonra düzdür, bir qədər arda-arda məğlubiyyətlər aldı. Hətta Gattuso getmək biləsə də Milan rəhbərliyi onu əldən buraxmadı. Və artıq 2020-ci ilə qədər onunla müqavilə bağlamaq istəyirlər. Artıq 6-7 oyunçu səfərlə məğlub olunur. Liqada Sub 5 oyunun 4-ünə qələbə qazanır, 25 edir və Kubokda isə Inter qələbəsindən sonra komanda həqiqətən yüksəliş dövrü keçirir. Yüksəliş dövrü keçirir və Milana da uğurlar arzulayırıq. Yəqin ki, öz köhnə dövrlərini qaytarar. Artıq onunla yaxındır, bunu hamı gözləyir. Bəli. Belə açıqlama rubrikası ilə bu qədər burada yekunlaşdırırıq. Sırada isə maraqlı və üzünüzdə gülüş təbəssüm gətirəcək video süjetlərimiz var. Gəlin izləyək, daha sonra yenidən burada olacaq. Dum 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 d
Əyləncəli və səmərəli vaxt keçirmək istəyirsiniz? O zaman düşünməyin. La Liga Game Center sizin yolunuzu gözləyir. Yüksək səviyyədə xidmət və şərait. Müxtəlif maraqlı oyunlar yalnız bir ünvanda. La Liga Game Center. Ünvan Zahid Xəlilov 43C. Elmlər Akademiyası, Metro Stansiyası, Bakı Dövlət Universitetinin çıxışı. Mega City ilə üz-üzə. Telefon 055-710-32-32. Belə dünya futbol verilişinin daha bir buraxışının sonuna gəlib çatdıq. Ötən həftə ərzində baş verən futbol olayı ilə bağlı çalışdıq ki, ən maraqlı məlumatları sizin nəzərə çatdıraq. Vasif, sənin də sözün. Biz cəmiyyə davam edin, kənətli görüşənədik. Sağ olun, salamat qalın.